33 ildən sonra ağzı bir mağarasına girəcəm. Həmin anları çəkirəm. Görək içəridə nə var. Mən əslində təxmin eləyirəm nə var. Ancaq sizin də görməyinizi istəyirəm. Deməli yuxarıda iki dənə pəncərə oyulubdur, görürsünüz. Həmin pəncərə havalandırma üçün istifadə olunubdur. Çünki burada yaşayış olubdur. Həmin yaşayış zamanı qapını bağlayırdılar ki, vəhşi heyvanlar içəri daxil olmasınlar. Və həmin pəncərələr havalandırma üçün istifadə olunurdu. Yəni pəncərələrdən də görsəndiyi kimi bu mağaranın içərisində işlənmə olub. Sənətkar əli deyib burada. Girək. Girək. 32 ildən sonra ağzı bir mağarasına. Gördüyünüz kimi bax burada soba yeri var, ocaq qalamaq üçün. Hisslərini də görürsünüz. Divarlardakı hissləri görürsünüz. Orada bu hissədə bir kiçik belə deyək, deşik var. Oradan məşəl asılıbdır. İki dənə də bu hissədə var. Görürsünüz. Pəncərələrin içərdən görsənişi, digər pəncərənin görsənişi. Çox qəribə bir pəncərə sistemi qurulub burada. Demək, yuxarısını fikir verirsinizsə, heç bir halda həmin pəncərədən içəri yağış girə bilməzdi. Yəni, elə uzadıblar ki, elə sanki bir, belə deyək də, tağ düzəldiblər orada. Gözümə qeyri-adi bir şey sataşdı. Əslində qeyri-adi deyil, ancaq qaranquş yuvası var burada. Qaranquşlar gəlib burada yuva qurubdu. Biz bu torpaqlarda olmayanda, bu torpaqlara həsrət qalanda qaranquşlar gəlib. Bax burada. İndi ən